Batman Tovuz rayonunda da mən şəxsən tanıdığım atası, anası erməni olanı gətirdilər, qoydular regional təhsil şöbəsinin müdürü. Gəncənin də regional təhsil şöbəsinin müdürü heç təhsili olmayan, milliyyəti bilinməyəndir. İndi keçək Şirvanın regional təhsil şöbəsinin müdürü. Nə idi bu əclafın adı? Sənan Mənsimli. Baxın, Sənan Mənsimli Yevlax rayon təhsil şöbəsinin özür istəyirəm, Şirvan regional təhsil şöbəsinin müdürü. Şirvan regional təhsil şöbəsinin müdürü. Bazlıq eləmədiyi adam qoymur ha. İnanın ki, bütün bu gədə var ha, bu gədə. Birbaşa təhsillə əlaqəsi yoxdur. Bu gədənin heç ixtisası, bu gədənin heç necə deyim, bu təhsil üzrə heç bir məktəb oxumayıb bu adam. Bütün müəllimlərə padxod edir. Bütün qızlara padxod edir bu adam. Həqiqi mənada deyirəm. Hətta 11-ci sinif qızlarına padxod edir ki, sizi universitetə qəbul elətdirəcəm, nə edəcəm? Şirvan region Səliyan Şirvan regional təhsil idarəsinin rektoru Sənan Mənsimli çox şərəfsiz və namussuz adamdır. Pedaqoji təhsili yoxdur. Gətirib qoyublar təhsilin başına. Məktəbdə xoşu gələn cavan müəllimələrə, hansı məktəbdə cavan müəllimələr varsa, ərdə olan olmayan padxod eləyir. Yatağına basmağa çalışır, bəzən də arzularına çatır. 11-ci sinif tələbələrinə padxod eləyir. İnstitutu düzəldəcəm deyə, səni kömək eləyəcəm deyə yatağına basmağa çalışır və bəzən də arzularına çatır. Deməli, məktəbdə xoşu gələn cavan müəllimə tələbə demir. Təhsil şöbəsini otelə çevirirdi. Hətta gecələr də otağında bazlıq eləyir. Təhsil şöbəsində birbaşa bazlıq eləyir. Bütün məktəb direktorlarından məcburi pul yığır. Deməli, verir şərəfsiz, namussuz təhsil naziri Emin Əmrullayevə. Özü də açıqda deyir ki, mən Emin Əmrullayevə verirəm, o da prezidentə ötürür. Məcburam yığmağa. Kimsə mənim işimə qarşı sözünüz var, gedin prezidentə deyin. Deməli, dəyərli vətənlərim, Səliyan Şirvan Regional Təhsil İdarəsinin direktoru Sənan Mənsimli. Deməli, bir dəqiqə özür istəyirəm. Məktəbdə xadimələrdən belə pul yığır. Bir xadiməni 10 min manata işə götürür. Süpürgəsini 10 min manata işə götürür. Səliyanın ən korrupsioner məktəb direktoru, iki saylı məktəbin direktoru Aynur Əsgərovadır. Hər ay 4-5 min pul tələb edir. Aynur da həmən pulu məktəbin şagirdlərindən, müəllimlərinin boğazından kəsib buna verir. Bütün kənd məktəblərindən, şəhər məktəblərindən pul yığır. Sənan Mənsimli çox namussuz bir adamdır. Deməli, dəyərli vətənlərim, bu Sənan Mənsimli barədə yenə xəbərlər gələcək və mən bunu sizə çatdıracağım. Hələlik isə başqa xəbərlərimizə keçək.